إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم وعليكم السلام ورحمة الله وبركاته. Birinci növbədə hədis Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: İzə mətəl insan inqata əməluhu illə min sələtə. Yəni bir insan ölərsə onun əməli kəsilər. Yəni onun artıq yaxşı əməlləri kəsilər. Sadaqatunca üç şeydən başqa illə min sələtə sadaqatun cariyə. Axan sədəqə, hansı ki axan sədəqə də ümumən hamı bilir ki, məsələn deyək ki, ağac əkibsə o quruyana qədər ona savab gedir. Kim yiyirsə, heyvanlar da buna daxildir. Və yaxud da körpü çəkdiribsə, və yaxud da miçit dikdiribsə, və yaxud da ki yol çəkdiribsə, bunlar hamısı ona şamildir. İkinci, və ilmun yentəfi'u bih, elm, faydalı elm qoyub gedib, hansı ki insanlar onun elmi ilə faydalanırlar. Üçüncü, əvvələdun salih yəd'u ləhu. Üçüncüsü, salih evlad ona dua eləyir. Orada hoca artıq Peyğəmbər sallallahu aleyhi və sələm qeyd eləmədi ki, o salih deyil, öləndən sonra, atası öləndən sonra salih olub, düzəlib. Yəni, atasının səbəbi ilə o salih olmayıb. Sonra Allah təala onu hidayət eləyib. O da ona dua eləyir, bəli, onun duası atasına çatır əlbəttə. Çünki övlad atanın qazancıdır. Necə ki, axın sədəqə faydalı elm, övlad da dünyaya gəlmə səbəbi ata olub. Ata olmasaydı, yəni o necə dünyaya gələrdi? Deməli, atanın əziyyəti var, atanın haqqı daha böyükdür. Ona görə deyirlər ki, salih övlad, salih övlad həm özü ilə maraqlanır, həm də atası ilə maraqlanır. Amma salih olmayan insan, ona görə deyir, hədisdə gəlir ki, salih övlad dua eləyir. Deməli, salih olmayan insan necə dua eləyəcək? Özü pis vəziyyətdədir. Başa düşdün? Özü salih deyil. Özünə dua eləyən istəyir, yəni. Başa düşdün? Atasına necə dua eləyir? Ona görə özü ilə başqaları ilə maraqlanmır. Elə birinci başda olmaqla atası ilə. Amma salih övlad həmişə maraqlanır, həmişə fikirləşir atasını. Hətta onun əli ilə hidayət olunmasa da, hətta onun əli ilə salih olmasa belə, yəni fikirləşir, dua eləyir, dua çatır. Amma yox, o ata ki, uşağını balaca vaxtından Quran öyrədib, namaz öyrədib, hər şey öyrədib, onun nə qədər namaz qılırsa, onun savabı atasına gedir. Əlavə ucu savablar, əlavə savablar, amma dua da öz yerində, dua da öz yerində. Dua, yəni şək yoxdur ki, ata öləndən sonra uşaq salih olmasa, sonra salih olub dua eləsə, yenə bu hədisə daxildir, bu hədisə şamildir. Çünki salih olmayan uşaq heç vaxt atasına dua eləmir. Ona görə Allah Teala da Quranda neçə illərdə gətirir ki, "Və qada rabbuka əllə təbudu illə iyyə." Yəni Allah Teala sizə əmr edir ki, ondan başqasına ibadət eləməyin. Ancaq ona ibadət eləyin. "Və bil valideyni ihsanə" və valideynlərə yaxşılıq eləyin. Yəni həqiqətən də valideynlərə yaxşılıq eləmək Allahın haqqlarından sonra böyük bir haqlardır. Onu qorumaq lazımdır. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم